Balakən şəhərinin qullar kəndindən 13 sot həyət yanı torpaq satışa çıxarılır. Torpağa deməli vaxtı ilə peyin, püş verilmişdir gördüyümüz kimi. Torpaq deməli aeroporta yaxın bir məsafədə yerləşir. 13 sotdur. Bir sotun qiyməti 1000 manatdan təklif olunur. Real alış şərti ilə yaxınlaşsanız qiymətdə indirim olacaqdır. Qubçalıdır. Notarial qaydada aldı satqı edərək torpağı əldə edə bilərsiniz. Torpaq yol kənarında yerləşir.